Ters buzağda hoş gördük aziz tamaşaçılar. Avropanın tam ortasında, Frankfurt'ta alem karışıb. Qitəni bürümüş iqtisadi böhran fonunda gereksiz yere pul xərclənməsinə itiraz edən yüzlərlə dinc Avropalı polis şiddətinə məruz qalıb. Təkcə bir gün ərzində 400 nəfər həbs edilib. Həbslər ağır texnikanın, gözyaşardıcı qaz və polis sopalarının müşayiəti ilə gerçəkləşdirilib. Öz sıralarında 90'dan artıq təşkilatı birləşdirən və Avropa böhran rejiminə qarşı olduğunu bildirən Blokupay adlı birlik kasıbların getdikcə kasıblaşmasından narahatdır. Birliyin bu dəfəki etirazına səbəb isə Avropa Mərkəzi Bankı üçün 185 metr hündürlüyündə yeni göydələnin tikilməsidir. Birlik gərək olmadan bu binanın tikintisinə 1,3 milyard avro xərclənməsini böhran içində olan Avropa üçün bədxərclik kimi dəyərləndirir. Kapitalizm əleyhinə olan Blokupa şəbəkəsi küçə etirazları və nümayişləri keçirir. Onların məqsədi Avropa Mərkəzi Bankının kasıblar üzərində varlıların getdikcə artan üstünlüyünü təmin edən siyasətinə etiraz etməkdir. Bu bank sadə insanların hesabına məsuliyyətsiz və gərəksiz xərcləmələrə yol verir. Blokupayın bu təhdidləri bankın açılış mərasimini təmtəraqlı keçirməyə əngəlləyib və tədbirə cəmi 20 nəfər dəvət edilib. Əsaslandırma da budur ki, iqtisadi böhran şəraitində bədxərclik olmaz. Fikir verirsinizmi? 1 milyarddan artıq vəsaiti gərəksiz yerə xərcləyənlər 5-10 min avroluq tədbirə qənaət etməklə xalqın qayğısına qalırmış. Yeri gəlmişkən, Blokupay Avropa Mərkəzi Bankını həm də Yunanistanı çökdürməkdə günahlandırır. Doğrudan da bu bank Beynəlxalq Valyuta Fondu ilə birlikdə qədim Elladanı yaxın 10 il ərzində çıxa bilməyəcəyi bataqlığa necə sürükləyibsə, vətəndaşlar nicatı küçələrdə axtarır. Ötən həftə Afina küçələrinə çıxan anarxist, faşist elementlər şəhərdə qarışıqlıq salıb, yanğınlar törədib. Onlar hökumətdən həbsdəki məsləkdaşlarının azad olunmasını tələb edib. Qeyd edək ki, bu aksiya yeni hökumətin işə başladığı qısa müddət ərzində artıq ikinci belə dağıdıcı etirazdır. Fransada isə komediya aktyoru Didon Mbala barəsində məhkəmə prosesi başa çatıb. Yadınızdadırsa, aktyor Facebook'da yazdığı bir zarafata görə məsuliyyətə cəlb edilmişdi. Hətta onun 7 illik həbsə atılması tələb edilirdi. Aktyorun səhvini anladığını nəzərə alan məhkəmə onu 2 aylıq şərti cəzaya məhkum edib. Aktyor bir daha deyib ki, özünü günahkar saymır. Onu da əlavə edək ki, komediyaçı bundan öncə də Fransa məhkəməsi tərəfindən dəfələrlə müxtəlif cəzalara məhkum edilib. Özü qara dərili olan sənətkar həm də irqi ayrı seçkilikdə iddiam olunur. Fransanın bu cür ikili standartı artıq qərb mediası tərəfindən də etiraf edilməkdədir. Yüzədək insan terroru dəstəkləmək yaxud da haqq qazandırmaq ittihamı ilə istintaq altına alınıb. Bu insanlar baş verən terror olaylarına öz rəylərini bildirənlərdir. Fransa mediası Paris, Tuluza, Nitsa, Strasbourg, Orlean kimi şəhərlərdə belə hallar haqqında xəbərlər yayıyor. Bu həbslər ölkədə ifadə azadlığının yanaşmada ikili standartın olduğunu gündəmə gətirib. Bir tərəfdə müsəlmanlar, katoliklər də daxil olmaqla hər cür dinin tərəfdarlarını hədəf almış, karikaturaçılara geniş meydan verildiyi halda, digər tərəfdə müsəlmanların öz fikrini ifadə etməsinə görə istintaqa cəlb edilməsi diqqət çəkir. Birincilərin əməlləri ifadə azadlığı kimi təqdim edilir. Maraqlı yanaşmadır, deyilmi? İfadə azadlığıdırsa, niyə qara dərli komediyaçı, yaxud da sadəcə müsəlmanlar və onlara rəğbəti olanlara bu haqq tanınmır? Hər halda bu sualın cavabı maraqlı olardı. Artıq ikili standartlarının gizlədilməsi mümkün olmayan Qərbin Ukrayna avantürası da hər gün can almağa davam edir. Ölkə bir il öncə şirinlikləndirilərək cəlb edildiyi Avropa xülyasının qarşılığını günahsız qanlar hesabına ödəməkdədir. Avropadan isə vəd edilən dəstək gəlmir ki, gəlmir. Hələ yeni vədlər də verilir. Böyük məbləğdə yardımlar haqqında danışılır. Yüksək səviyyəli heyətlər gəlir, gedir. Amma sadə Ukraynalının dinc yaşayışı heç cür bərpa edilə bilmir. Bütün bunların fonunda Azərbaycan dövlətinin məhz heç kimdən asılı olmadan siyasət yürütməsinin doğruluğu bir daha özünü təsdiq etmiş olur. Ötən həftə Türkiyənin Qars şəhərində Prezident İlham Əliyevin iştirakı ilə təməli atılan TANAP layihəsinin qrafik üzrə getməsi də bundan xəbər verir. Ölkəmiz soyuq başla idarə edilir, Azərbaycan sağdan soldan olan
baskılara boyun eğmir, doğru bildiğini, özü de kimseden aslı olmadan edir. Bu ise tabii ki bədxahlarımızı daha da gazeblendirir. Ona göre de insan hüquqları adlı bahaneni yine de işe salıblar. Herçend görende ki bu bahane evvelki effekti vermir, indi de heyvan hakları meselesiyle üstümüze gelirler. Bəli, doğru eşittiniz. Avropanın ortasında nümayişçilerin kütləvi həbsinə, Fransada ifadə azadlığının əngəllənməsinə, ABŞ'da hər həftə qara dərli gənclərin polis tərəfindən öldürülməsinə biganə qalanlar, Azərbaycanda güya küçə itlərinin öldürülməsinə itiraz edirlər. Öz də bu işdə Azərbaycan dövlətini ittiham edir, çıxış yolunu da birinci Avropa oyunlarını boykotda görürlər. İndi bildinizmi bunların əsl dərdi nədir? Gecəniz xeyrə qalsın.